anama yazdım. Qəddin əyilməsin, şux qal hər zaman. Saçına bəmbəyaz dənlər düşməsin. Allah bu ömrümdən kəsib ömrü və calasın pis günü heç göstərməsin. Yandıqca şam kimi pərvanə olub, sənin alovuna dönüm dolanım. Getdiyin yollarda saldığın izdə, ömrün hər gündən mən qurban olum. Çəkdiyin əziyyət qalmasın yerdə. Bizi böyütmüsüz min əziyyətlə. Atamın haqqı var, anamın haqqı. Bizləri böyüdən hər günümüzdə. Yaş ötüb illəri yola verdikcə, ana qocaldıqca, şam tək söndükcə, demək ki ağrıyır canım cəsədim, sanki balta çalıb hər söz ömrümə. Fələyin gərdişi dövranı durmur, gələnlər yaşayır, qocalır, ölür. Allah o günləri heç göstərməsin, dünya yaşadıqca sən yaşa ana. Qəm kədər, dərd qüssə bir bərbəzəkdir, övladın olmağa başqa bir cür niskil, ana üçün olmamaq başqa cürətdir, övladın dərdindən yanansan ana. Haçan ki küsürəm yardan yoldaşdan, sənin qucağında təsəllim olur. Haçan ki bezirəm mən bu dünyadan, sığal çəkən əlin həvəsim olur. Qırışıb sifətin qat-qat olsa da, bir vaxt pambıq olan əl qocalsa da, il ötüb, ay keçib, gün dolansa da, yenə də gözümdə gözəlsən ana. Mənim ilk könlümü verdiyim sənsən, hələ izi qalıb sənin qoynunda. Qısılıb yatdığım illərim ana, sən mənim Allahdan payımsan ana. Hesab elədiyim xatirələrdən indi də qəlbimdə sözlər var ana. Mənim gözlərimdən sənin qəddindən sınmayan bir heykəl qurulub ana. Mənim üçün dediyin o nazlamalar, böyüdüm yenə də səsləndi ana. Kaş ki ay ana ölənə qədər, başımın üstündə çal sən laylalar. Yenə də qocalma, cavan qal daim, yenə də nəfəsin gəlsin ay ana. Məni böyütdüyün illər qalsın, yenə cavanlığa sən qayıt ana. Yenə xoş sözlərlə bəzənsin ömrün, arzular içində məni böyütsün. Yuxusuz gecələr geri qayıdıb, yenə arzuların açsın, yayılsın. Gənc yazar şəhidimiz Ziyad Türksoy Qarabağlı. Sağ olun, çok sağ olun.